Azərbaycan Respublikasının Əhali və Sosial Müdafiə Naziri Sahil Babayeva Almaniyadan atəşli qarğışlarımı göndərirəm. Azərbaycanda ən çox nifrət elədiyim 3-4 məmur varsa, bunlardan da biri Sahil Babayevdir ki, 2-ci Qarabağ savaşından sonra Azərbaycanın fəxri igid övladları olan qazilərimizə qarşı etdiyi hörmətsizliyə görədir. Və buradan sənə bir dənə şeir ismarlamışam, zappıldatacağam, imkan olsa qulaq asarsan. Sahilə baxıram uzaq sahildən, elə bir dəli də oturub orada. Sənin yaşıtların cəhbəyə gedir, sən isə şərəfiyi görmüsən pulda. Arsız hırıldayırsan, arsız gülürsən, istəyin niyyətin məlumdur sənin, ilhama pul yığıb dalına girirsən. Qoz ağacından uzağa getməz, sən qarğalara qışlıq olmuşsan, məmur tayfası dərdinə yaramaz, səndən nə nazir, heç pox da olmaz, rədd ol, git. Bezdi yesin əlinizdən daha.